Salam dəyərli futbol sevərlər, dəyərli Qarabağ sevərlər. Həm Qarabağın, həm də milli komandamızın əsas qapıcısı Şəhrüddin Məhəmmədəliyevdən xəbərim var sizlərə dəyərli dostlar. Şəhrüddin Məhəmmədəliyev Qarabağda yoluna davam edəcəkmi, yoxsa Qarabağla artıq yollar ayrılır? Bu barədə sizlərə məlumat verəcəm. Qeyd edim ki, Qarabağ komandası artıq 4 gənc futbolçusu ilə müqavilə yeniləyib. Marko Veşoviç ilə müqavilə yeniləyib, Oğuzsu ilə müqavilə yeniləmək istəyir, istəyindədir və Şəhrüddin Məhəmmədəliyev ilə müqavilədən bu dəqiqə xəbər var. Müqavilə bağlayacaq, yoxsa Şəhrüddin Məhəmmədəliyev Qarabağdan ayrılacaq. Videonu bəyənin, kanala abunə olun, bildirişləri açıq tutun dostlarınızla, kanalı paylaşın dəyərli dostlar və fikirlərinizi qeyd etdiyim kimi yazın, mən sizə xəbəri sizin nəzərinizdə çatdırım. Bəli, Şəhrüddin Məhəmmədəliyev də artıq Qarabağda yoluna davam edəcək. Qarabağda yeni müqavilə başlığı altında belə bir paylaşım var. Qarabağın qapısı Şəhrüddin Məhəmmədəliyev ilə müqaviləni yeniləyib. Klub bununla bağlı sosial şəbəkə hesablarında video paylaşıb, 29 yaşlı qalkiperin sevilərindən ibarət video çarxın üzərinə ingilis dilində tezliklə yazılıb. Bu isə o deməkdir ki, adam təmsilçisi tezliklə sözləşmənin detallarını açıqlayacaq. Şəhrüddin Məhəmmədəliyev 2016-cı ildən Qarabağda çıxış edir. O, Azərbaycan millisinin də əsas qapısıdır. Bir daha onu da vurğulayaq. Ekranda gördüyünüz videolardan birini seçib izləyərsiniz. Ona qədər isə videonu bəyənməmişsinizsə bəyənin, kanala abunə deyilsinizsə abunə olun və sonunda sizlərlə sağollaşıram. Növbəti videoda görüşərik. Hələlik.